Bugün biz Ağdam rayonunun Qiyası kəndində olan Şəhidlər Xiyabanındayıq. Bura gələn Qiyası cəmaatının məqsədi budur ki, tanınmış xanəndəmiz şəhid Şahmalı Hacıyevin, daha doğrusu hər kəsin tanıdığı Şahmalı Kürdoğlu'nun 95 illiyi yubileyidir. Və bu məqsədlə Qiyası cəmaatının müəyyən bir hissəsi gələrək onun qəbrini ziyarətə gəliblər. Və o cümlədən Qiyası kənd qəbristanlığında uyuyan şəhidlərimizi ziyarət olunacaqdır. Biz bu günlərin bura gəlməklə, burada olan şəhidlərimizi ziyarət etməklə Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü, onun suverenliyi uğrunda canlarını fəda etmiş sanki şəhidlərimizi ziyarət etmiş oluruq. Böyük sənətkarımız Şahmalı müəllimin ruhu şad olsun. Canından çox sevdiyi vətən torpağı artıq azaddır. Şahmalı müəllim doğrudan da tanınmış xanəndə olmaqla bərabər onun ifası, oxuma tərzi bir fərqli idi. O dövlət tərəfindən müəyyən o tərtiflər olunmasa da ilahi tərəfindən onun ən böyük bir mükafatı olan şəhidlik zirvəsinə ucaldı. Hörmətli izləyicilər, hörmətli kənd cəmaatı, Şahmalı müəllimin biz bilirik ki, ruhu şaddır. O, məlum hamının bildiyi kimi düşmənin atdığı top mərmisindən oğlu Şahiməli ilə birgə şəhid olmuşdur. Sizlər də sağ olun ki, bu günlərin gəlirsiniz, şəhidlərimizi unutmursunuz, gəlib onları ziyarət edirsiniz. Biz bura gəlişimizin məqsədi bu şəhidlərimizə olan hörmət və ehtiramımızı bir daha nümayiş etdirməkdir. Mən açığını deyim ki, bu görüş və ziyarətin təşkilini və təşəbbüskarı bizim gənclərimiz və orta nəslin nümayəndələri oldu. Biz yaşlı nəsildə çox sevinirik ki, bu günlərin bizdən sonra gələn belə nəslin nümayəndələri var. Təbii ki, onlardan sonra gələn nəslin nümayəndələri də bu işləri, bax bu şəhidlərimizə olan hörmət və ehtiramlarını daima davam etdirəcəklər. Şəhidlərimizin məqamı uca olsun, onların məkanı cənnətdir.
Bu da Zakir kardeşimiz. Allah rahmet eylesin. Kasım dayının oğlu. Vahidin kardeşi Rüstem. Allah rahmet eylesin. Mekanı cennet olsun. Sen de. Buradan sonra takılsın. Mekanın cennet olsun. Allah rahmet eylesin. Bu millet peres olup, yeri peres olup bu. Allah rahmet eylesin. Polis olduğunu çok yeri peres adamıydı bu adam. Mustafa Emre Allah rahmet eylesin. Karadağ'da işleyip sattı onu. Karadağ'da da işleyip, Əfətli'də işleyip. Bunun hakkında çok güzel. Bundan el narazısıyla adam olmuştu. Bu kiməsə pis olub. Allah rahmet eylesin. Hem yaşlılarsınız. Əsl ən dəyərli olan. Hə, çox düz. Yaxşı-yaxşıdır, pis-pisdir. Bu kişi yaxşı olub. O idarəyə gedəndə tez yürür adamın qabağına ki, sən nə gəlmsən, nə işin var, maddi. Mən o qayaya gedəndə, sonra teksimotura qayaya gedir. Yürür, o saat gəlir ki, xeyirdi mi, nəyəsən? Dedim, bəs belə öyle, bu teksimoturun kağızlarını getirmişəm. Çox, reyrətli olur. Allah rəhmət eylesin. Amin. Hə, bu sardağı da zakan düzəltdirib. Bax, belə havada bunun altından istifadə edirik. Allah bunun ölənlərinə rəhmət eləsin. Bu çardağın əvəzi yoxdur. Kişinin oğlu çox böyük iş görür. Allah onun qazancını bol eləsin. Allah min əvəzini versin. Elə bir iş görür ki, kişinin oğlu. Ömrü boyu ona dua okunacaq. Biz önce dediğimiz kimi bura gelişimizin məqsədi şəhid xanəndəmiz Şahmalı Kürdoğlu'nun 95 illik yubileydi və bu məqsədlə Qiyası cəmaatından müəyyən adamlar gəldilər. Burada onun qəbri ziyarət olundu. Eləcə də Qiyası şəhidlərinin hamısı tək-bətək ziyarət olunaraq onlara hörmət əlaməti olaraq qəbirləri üzərinə gül qoyuldu. Və biz istərdik ki, ilk olaraq cəmi şəhidlərimizi, həm burada uyuyan şəhidləri, həm də Azərbaycanın müstəqilliyi, ərazi bütövlüyü, onun suverenliyi uğrunda canlarını fəda etmiş şəhidlərimizi bir dəqiqalıq sükutla yad eləyək. Namkelilə hamı düşdü. Biz bir müsəlman olaraq qəbirstanlıq əhlinə, eləcə də şəhidlərimizin ruhuna fatihə vermək üçün Cəsarət qardaşımızdan xahiş eləyək bir fatihə versin. Sonra söhbətimizi davam elətdirək.
şəhidlərimizin ruhunun şad olması üçün Peyğəmbər və ali Peyğəmbərə salavat göndərək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Cəm qəbir əhlimizin, dünyasını dəyişənlərimizin ruhunun şad olması üçün Peyğəmbər və ali Peyğəmbərə salavat göndərək. Allahümmə salli ala Muhammed və ali Muhammed. Allahum vel müminine vel müminat vel müslimine vel müslimat el ehyâi minhum vel envat ve ila ruhil merhumetil mehvuretil ma'lum ve bi hakkı Muhammedin ve alihati tahirin ve bi hürmeti suretil Fatiha. Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin, Errahmanirrahim, Maliki yevmiddin, İyyâke na'budu ve İyyâke nestaîn. İhtina sıratal mustaqim, sıratellezine en'amte aleyhim, gayril mağdubi aleyhim velezzâlin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahu samed, lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ölənlərimizə rəhmət eləsin, ruhlar şad olsun inşallah. Amin. Bugünkü görüş və ziyarətimizdə Ağdam rayon Qiyası kənd icra nümayəndəsi Teyyub müəllim də iştirak eləyir. Teyyub müəllim, öncə onu deyim ki, bizim kəndimizin tanınmış ziyalılarından uzun müddət müxtəlif vəzifələrdə işləmiş Əyyub əminin oğludur. O da bu günlərini elə atasına layiq onun yolunu davam elətdirir. Buyurun Teyyub müəllim, siz də fikirlərinizi buyurun. Hörmətli qiyasçı cəmaatı, hörmətli qardaşlar, hər birinizi salamlayıram. Öz doğma yerimizə, yurdumuza xoş gəlmişik. Günbəgün, saat bə saat öz yurdumuza artıq intensiv olaraq gəlirik, belə tədbirləri keçiririk. Gün o gün olsun ki, tezliklə öz kəndimizə, kəsəyimizə köçək gələk. Öz yaxşı işlərimizi, günlərimizi öz kəndimizdə görək. Biz bu günləri Şakir müəllim dediyi kimi Azərbaycan muğam ifaçılığının sütunlarından biri olan bizim həm yerlimiz, hamımızın fəxr elədiyi Şahmalı Kürdoğlu'nun 95 illik yubileyinə yığılmışıq. Şahmalı Kürdoğlu bu kəndin həmişə fəxri olubdur. Azərbaycanda, ölkəmizdə bizim kəndi həmişə təmsil edibdir. Şahmalı Kürdoğlu yaşadığı bir qısa ömürdə 62 il ömründə Azərbaycan muğam ifaçılığının öz dəsti xəttini qoyub yaşatmış insanlardan biridir. Bu həm də şəhid xanəndədir. Erməni düşmənlərinin atdığı güllə nəticəsində o oğlu, az yaşlı oğlu ilə bir yerdə şəhid olmuşdu. Bizim kəndimiz Qarabağ müharibəsində çox igidlər, çox şəhidlər vermişdi. Torpaq uğrunda, vətən uğrunda. Şahmalı Kürdoğlu da o qismdən olan şəhidlərimizdən biridir ki, onu şəhid xanəndə adlandırırlar. Şahmalı Kürdoğlu bir pedaqoq kimi özündən sonra çox böyük muğam ifaçıları yetişdiribdir, Azərbaycan xalqına bəxş edibdir. Onun bu günləri haqqında hər birimiz burada yığışan qiyaslı əhli, qiyaslı ziyalıları saatlarla söhbət edə bilərik. Dərin biliyə, ensiklopedik savada malik olan bu insan biz qiyasçıların həmişə fəxri olubdur. Biz belə tanınmış insanlarımızın mütəmadi olaraq yubileylərin büyündən belə inşallah keçirəcəyik. Yaxşı tanınmış insanlarımız qiyaslı əhlinin çox gözəl insanları, ziyalıları olubdur. Və mütəmadi olaraq bu insanları yad eləmək bizim boyun borcumuzdur. Ona görə də bu işi təşkil edən insanlara öz dərin minnətdarlığımı bildirirəm, kənd cəmaatı adından. Və mütəmadi olaraq bu işlə həyata keçirilməsi və ardıcıl həyata keçirilməsi üçün hər birimizdən necə deyərəm, bunu arzu edərdim ki, yəni kəndimizin sonradan gələn gənclərinə, gənc ziyalılara, gənc insanlara bizim bu etdiyimiz işlər örnek olsun. Buna görə də öz dərin minnətdarlığımı bildirirəm. Sağ olun. Dedim ki, bugünkü bu görüş və ziyarətimizdə baş tacımız olan şəhidlərimizdən Ramin Zeynalovun atası Yasən Zeynalov da iştirak eləyir. Onu da diqqətinizə çatdırım ki, Yasenin bu günlərin doğum günüdür. Biz kənd cəmaatı olaraq onu təbrik edirik. Və bir şəhid atası kimi
biz isterdik ki siz de bir öz fikrinizi bildiresiniz ve bugünkü günde de sizi doğum günü münasebetiyle tebrik ediyorum. Allah can sağlık. Allah tüm şehitlerimize rahmet eylesin. Amin. Amin, amin. Çox sağ olun. Mən bir məsələni də diqqətinizə çatdırım ki, Ağdam rayonunun Qiyası kəndi 77 şəhid veribdi. Mülki şəxslərlə bir yerdə. Bu şəhidlərimizin, hərbi şəhidlərimizin içərisində onlardan 5 nəfəri ordenlə təltif olunmuşdur. Belə ki, Marif Haqverdiyev Azərbaycan bayrağı ordeni ilə, Cəbrail Cəbrailov Azərbaycan bayrağı ordeni ilə, Zakir Qasımov Azərbaycan bayrağı ordeni ilə, Qarabala ləqəbli Nazim Qəmbərov Azərbaycan bayrağı ordeni ilə və hər kəsin tanıdığımız Mehman Göyüşovun oğlu baş leytenant Sərvan Göyüşov Rəşadət ordeni ilə təltif olunmuşdur. Bir məsələni də diqqətinizə çatdırım ki, Sərvan Göyüşovun atası Mehman Göyüşov özü qazidir, həm də şəhid qardaşıdır. Bu nəslin mən deyərdim ki, əmisi, Mehman Göyüşovun əmisi, nənəsi, yaxın qohumları bu nəsildən neçə nəfər şəhid olmuşdur. Və bu məsələdə bunu da deyim ki, Qiyaslı kəndinin məzarsız şəhidləri var. Bu stend qarşısında bizim yığışmaqda məqsədimiz budur ki, burada məzarsız olan şəhidlərimizi də sanki ziyarət edirik. Hətta bizim şəhidlərimizin elələri var ki, o Ağdamın işğalı ərəfəsində şəhid olduqlarına görə dəfn olunub. Bu günlərin onların qəbrini biz təpa bilmirik. Məsələn, Zahidin qəbrini dəqiqləşdirə bilmirik. Tahir var şəhidimiz, qəbrini dəqiqləşdirə bilmirik. Yəni bunlar bizim məzarsız şəhidlərimiz. O cümlədən Ağdamın işğalı ərəfəsində bizim məzarsız şəhidlərimizdən Mehman Allahverdi oğlu da, o da məzarsız şəhidlərimizdən. Mən bir məsələni xüsusilə qeyd edeyim ki, bu Sırxavənd əməliyyatında Qiyaslı kəndindən olan rotadan bir gündə 18 nəfər şəhid olmuşdur. Bu 18 nəfər şəhidin 9'u Qiyaslı kəndindəndir. Onun tək bir dənə Vahid Zeynalovun cəsədini gətirmək mümkün olmuşdu. Ancaq 8 nəfəri məzarsız şəhid olaraq onlardan bir xəbər olmamışdı. Ancaq çox bugünə şükürlər olsun ki, artıq Müzəffər ordumuz Ali Başkomandan başda olmaqla şəhidlərimizin sayəsində torpaqlarımız azad olunub və o işğaldan azad olunmuş yerlərdə kütləvi qəbirstanlıqlar aşkar olunduqca həmən o şəhidlərimiz tapılır, onların nəşinin qalıqları onun doğmalarına təhvil verilir. Onlardan biri də bu yaxınlarda Rafiq Hüseynovun nəşinin qalıqları tapılaraq onun yaxınlarına, doğmalarına təhvil verilmişdi və şəhidlər xiyabanında dəfn olunmuşdur. Biz bu günlərin görkəmli xanəndəmiz, şəhid xanəndəmiz Şahmalı Kürdoğlu'nun o 95 illik yubileyində mən istəyərdim elə söz adamı Mirsiyat müəllim də burada iştirak eləyir. Yaxşı olar ki, elə sözü verək Mirsiyat müəllimə, o da öz ürək sözlərini desin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şahmalı müəllim də bizim görkəmli xanəndəmiz idi və Ras muğamında öz sözünü demiş bütün Respublikada gözəl bir şəxsiyyət idi. Təsvirlər olsun ki, o da oğlu ilə bir gündə şəhid olması bu erməni vandalizminin, erməni barbarların, qəsbkarların Azərbaycanın mülki ahalisini hədəf almaq cezasını bu günləri onlara Azərbaycanın ordusu verdi. Ancaq eyni zamanda bizim burada şəhidlərimiz uyur. Bunlar bizim ürəyimizin ən kədərli bir özəyindədir. Bəli, onlar yüksək məqamdadılar. İmam Hüseynə şəhadət gətiriblər. Mən deyərdim, cənnətin içində bir cənnət varsa, məhz şəhidlərimiz orada məskunlaşıb. Allah ölənlərin hamısına rəhmət eləsin. Görkəmli alimiz, dəyərli şairimiz Əjdər Qiyaslı, Şahmalı müəllim şəhid olanda ona şeir yazmışdı. Yazırdı ki, aləmə yayıldı kədərli səda.
Bu xəbər könlümü yaxıb dağladı. Şahmalı da getdi vətənə fəda. Qəlbimdə nə incə tellər ağladı. Sən oxuyanda susurdu bülbül. Zəmində saçını darıyardı sümbül. Çəkib həsrətini hər qonça, hər gül. Zabıl oxuyan dillər ağladı. Cahan da baxmadı axan alqana. Doğma balasını bastı bağrına. Günəş də səmadan baxanda ona üstünə səpilən güllər ağladı. Söndü baharının qışı, yazı. Söndü ürəyinin kamanı, sazı. Daha gəlməyəndə mahur avazı. Dağlara çırpınan sellər ağladı. Doğma qiyaslıydı dağı, aranı. Cahan tək sevərdi ana torpağı. Qəfil bir mərmidən söndü çırağı. Halına yas tutub ellər ağladı. Allah rəhmət eləsin Şah Mələmiyə. Allah rəhmət eləsin elə Əjdər Qiyaslıya ki, o şeiri elə qələm alıb. Sağ ol Müsiyab müəllim. Doğrudan da Qiyaslı kəndinin Şahmalı müəllimlə bərabər biz bilirik ki, musiqiçiləri olub, xanəndələri olub. Onlardan elə Şahmalı müəllimin yaxın qohumu Baxşiş, Allah rəhmət eləsin. Tuğay, Allah rəhmət eləsin. Elman, Allah rəhmət eləsin. Əhməd xanəndəmiz, Allah rəhmət eləsin. Yəni doğrudan da Qiyaslı kəndinin musiqi ocağında olan bu günlərində sağ qalanlarımız var və mən istərdim elə o Şahmalı müəllimlə danışmışkən, musiqiçilərimizdən danışmışkən burada onlarla Şahmalı müəllimlə də hətta çiyin-çiyinə çalışmış o musiqiçilərimizdən Füzuli qardaşımız burada iştirak edir. Mən istərdim ki, onun da yadında qalan xatirələrini danışdı. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şahmalı Füzuliyə də rəhmət eləsin. O cümlədə mən artıq danışmayacağım. Allah cəmaatımızı, elimizi, ovamızı var eləsin. Bu gün mən də fəxr edirəm ki, qoy mənim əvəzimən böyüklər qurladı, onlar danışsın. Əziyyət çəkib gəliblər, bugünkü gündə buradadılar. Onların hamısına öz təşəkkürümdür. Sağ olun. Bu günlərin biz burada ilk olaraq da dedik, yenə deyirik. Bax bu görüş və ziyarətin təşəbbüskarı bizim orta və gənc nəslinin nümayəndələri olub. Onlar həmişə bizim ağsaqqallara hörmətlə, onların yolunu saxlamaqla öz hörmət və ehtiramlarını bildiriblər. Bax bu günlərin burada onların arxasında dayan, onları dəstəkləyən bizim kəndin ağsaqqal nümayəndələri var. Elə bax burada Ümmət qardaşım buradadır, Nizami qardaşım buradadır. Mən istərdim elə bax bu gənclərin bu təşəbbüsünə siz ağsaqqallar da bir öz fikrinizi bildirək. Buyurun. Mən bütün şəhidlərə Allahdan rəhmət dilirəm, məkanları cənnət olsun. Və ondan sonra da bu işi ki təşkil edirlər bizim qəbristanlıqda, bizim əcdadlarımızın yatdığı yerdə, şəhidlərimizin olduğu yerdə. Onlar ki bu mütəşəkkil bu abadlıq işlərinə başlayıblar. Allah onlara kömək olsun, Allah onlara can sağlığı versin. Ona görə və biz bu şəhidlərin qanı hesabına, canı hesabına gəlmişik öz kəndimizdə, qəbristanlığımızda abadlıq işləri görürük və Şahmalı Kürdoğlu'nun 95 illiyin ən burada onları qeyd edilir. Bütün şəhidlərimizin gül çiçək qoyuruq üstlərinə. Mən yenə də Allahdan rəhmət diləyirəm cəmi şəhidlərimizə. Allah onların yerini behişt eləsin, məkanı cənnət olsun. Bütün gənclərimizə də təşəkkür edirəm ki, mütəşəkkil bu işləri davamlı eləyirlər və ilə belə də olunacaq. Çox sağ olsun. Nizam müəllim buyurun. Şahmalı Hacıyev, Allah rəhmət eləsin, məndən dostluq eləyirdi. Mənə deyirdi ki, Füzulini sən də bilirsən, ona görə də məni çox istəyirdi. Onun o qəribə bir ev quruluşu var idi, o Qiyaslıda olmayan bir evinə apardı məni bir dəfə. Orada bir yarpaq dolması da yedik. Deyirdi ki, bu limon bağı Peyğəmbər meyvəsidir. Ona görə də hər adamı bura aparmazlar, amma məni aparıb gəzdirmişdi həmin o panikin içində. Allah rəhmət eləsin. Amin. Qarabağ hadisələrində, Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olan bütün şəhidlərimizə Allah Taala rəhmət eləsin. Amin. Allah Taala qazilərə can sağlığı versin. Prezidentimizin bayrağını uca eləsin ki, bu günü bizə qismət elədi.
Ondan sonra cavanlar da ki alqışa layiqdir. Allah hamısını xoşbaxt eləsin, hamısına yaxşı gün qismət eləsin ki, belə tədbirlərdə həmişə iştirak edirlər, fəaldılar. Allah Taala onları da xoşbaxt eləsin, balalarına həmişə şadlıq qismət eləsinlər. Şakir, çox sağ ol. Sən də həmişə demişəm, bilirsən özündə ki, sən bu tədbirlərin hamısına ruh verirsən, yaradıcılıq verirsən. Allah sənin də balalarını xoşbaxt eləsin. Amin. Sağ olun. Bunlar bizim bir tariximizdir və bu tariximizi biz yaşatmalıyıq ki, özümüzdə yaşayaq. Əlbəttə ki. Mən Allah burada can sağlığı versin. kəndimizin ziyanlarından Neymət müəllimi görürəm. Mən istərdim ki, Neymət müəllim doğrudan da onun həm özünə, həm şəxsiyyətinə böyük hörmətim olan bir insandır. Mən istərdim Neymət müəllim də bax bu görüş və ziyarətimizdə öz fikirlərini bildirsin. Buyurun Neymət müəllim. Təşəkkür edirəm əmi. Öncəliklə kəndimizin cəmaatını, elini, obasını, əmlərim, dayılarım, qardaşlarım buradadır. Hamısını salamlayıram və söz verdiyiniz üçün sizə təşəkkür edirəm. Öncəliklə Şahmalı əmi haqqında onu deyim ki, Şahmalı əmi təkcə Qiyaslı'nın, Ağdamın yox, Azərbaycanın böyük bir dəyəri idi və xanəndəsi idi. Və tarixin, bayaq sizə söhbətdə onu dedim, məqamına bax, situasiyaya bax ki, ruhu şad olsun. Mirsaqulu əmi ailəsinin, elin, obasın erməni zülmündən, Dərəliyəzdən götürdü, gəldi Qiyaslıya və burada onun övladı Şahmalı əmi yenə erməninin atdığı mərminin qurbanı oldu. Yəni bunlar əsrlər boyu istər Qərbi Azərbaycanda, istər Qiyaslıda, istənilən bir yerdə erməni vandalizminin, erməni vəhşilinin qurbanı olub bizim insanlarımız. Ruhu şad olsun Şahmalı əminin və Allah bizə qismət eləsin, onun 100 illiyin Qiyaslıda böyük bir tədbir kimi qeyd eləyək, elimizlə, obamızla inşallah. Bu da bir elan olsun Allahın köməklə. Allah hamımıza can sağlığı versin. Və burada qazilərimiz var, şəhid ailələri var, onların hamısının qarşısında baş əyirəm. Və keçən dəfə bir qazimizin qəşəng bir sözü var idi. Biz 92-ci ildə biz döyüşənimizdə var idi, qalib gələnimizdə var idi. Sadəcə biz yiyəsiz idik, rəhbərimiz yox idi. Və başda Cənab Ali Başkomandan olmaqla bütün ordumuzu, bütün qazilərimizi Allah qorusun, şəhidlərimizin ruhu şad olsun. Allah elimizi, obamızı var eləsin, inşallah tezliklə köçək və sağ canla orada yaşamaq hamımıza qismət olsun. Çox sağ olun, Sağ olun, var olun. Neymət müəllim bir məsələyə toxundu. Mən bunu qeyd etməyi özümə borc bilirəm ki, ilk illər o Qarabağ münaqişəsi 88-ci ildə başlayanda, bax bu Qiyaslı cəmaatı bizim 4 yol deyilən yerdə ilk olaraq o Xıdırlı Seyidli cəmaatı ilə birgə öz etirazlarını bildiriblər. Və ondan sonra deməli ilk könüllülər yaranan zaman bizim Qiyaslı kəndindən bir zvod 23 nəfər orada ilk olaraq iştirak eləmişdi. Onlardan elə biri də Mirsiyab müəllim şəxsən özü buradadır. Yunusgil, bizim şəhidimiz Marif, ondan sonra və digərləri. Yəni bunu deməkdən məqsədim budur ki, sonradan Ədalət Əli qardaşları və Əli İsmailov bunların bir təşəbbüsü ilə Qiyaslı rotası yarandı. Və bu Qiyaslı rotasının keçdiyi döyüş yolu nəinki Ağdamda, Respublikada hər bir kəsə məlumdur. Xüsusi olaraq bir məsələni də qeyd edeyim ki, sonradan Qiyaslı batalyonu son ana qədər, yəni o fəaliyyətini, o döyüşlərdə iştirak elədi. Onun da komandiri Qələndar İsmailov olmuşdu. Bir də bizim qonşu kəndimiz olan Seyidli kəndinin o batalyonu Şamil Əbilov, yəni orada komandir olaraq son ana qədər bunlar fəaliyyətini göstərmişdi. Bəli, Qiyaslı cəmaatının o vaxtı gəncləri orduda iştirak eləməklə bərabər Qiyaslı kənd cəmaatının mülki şəxsləri daima ordunun yanında olur. Hərənin imkanı nəyə çatıbsa, kimisə hərbiçilərimizə sovqat aparır, biri maddi yardımdan, biri mənəvi yardımdan. Yəni bax bu Qiyaslı cəmaatı həmi o gəncləri orduda fəal iştirak ediblər, həm də əhalisi o ordunun yanında olub. Biz burada şəhid ailəsi var, şəhid atası var, burada bizim qazimiz var. Mən istərdim elə bizim Rövşən qardaşımız, qazimiz də öz düyünlərini, öz ürək sözünü desin. Həm keçdiyi döyüş yolundan, həm Şahmalı müəllimi necə xatırlayır, necə eşidib. Buyurun.
Çok sağ olun Hacım abi. Allah şehitlerimize rahmet eylesin. Şahmal hem de Allah rahmet eylesin. Qonşu olmuşuq, hem bir zarafatçıl insan kimi, hem bir böyük kimi, bir ağsaqqal kimi, həmişə məsləhətlərini verərdi. Ne diyeyim? Allah rahmet eylesin. Bütün ölenlerimize, Allah şehitlerimize, Şahmal Əmniyə Allah rahmet eylesin. Amin, amin. Ben burada yine önce dedik, bilirsiniz. Bak biz doğrudan da fəxr edirik. Bu gençlerimizle, bu ziyalılarımızla, kendimizin bilirsiniz de çok ziyalılar olubdu. Bilirsən bir kent, bir el, bir oba onun ziyalılarıyla, onun düşünen beyniyle, onun tanınmış insanlarıyla tanınır. Ben elə burada bu kendimizde hamımızın bildiğimiz Ələsgərovlar nəslindən Xəqani müəllim də burada iştirak eləyir. Mən istərdim bir ziyalı kimi Xəqani müəllim də bu günlərin öz fikirlərini bizlə bölüşsün. Mən əvvəla bütün bu tədbir iştirakçılarını, kəndimiz cəmaət hamısı salamlayıram. Tədbiri təşkil edənlərin hamısına öz minnətdarımı bildirirəm. Sağ olsunlar ki, belə bir tədbiri təşkil olunub, eləyiblər və bütün şəhidlərimizin hamısına Allahdan rəhmət diləyirəm. O cümlədən də Şahmalı müəllimin, onun oğlu Şahim Əlinin ruhu şad olsun və Bayaq Nemət müəllim qeyd elədiyi kimi onun 100 illik yubileyini Qiyası kəndində qeyd eləyək. Cəmaatla bir yerdə olur. İnşallah. Nemət müəllim çox gözəl bir arzu söylədi. Doğrudan da ki, yəni Şahmalı müəllimin inşallah o günlərə az qalıb. Çünki respublikamızın hər bir yerində, yəni olduğu kimi və xüsusən də işğaldan azad olunmuş ərazilərdə abadlıq, quruculuq işləri gedir. Yəqin ki, həmən devrə qədər Qiyası kəndi də yenidən qurular və onun 100 illiyi daha möhtəşəm bir tədbir olaraq keçirilir. Mən burada bizim Qiyası icra nümayəndəsinin mavini burada iştirak eləyir. Həmid müəllim iştirak eləyir. O da bizim gənc nəsil nümayəndəsidir. Mən istərdim Həmid müəllim də bu günlərin öz ürək sözünü desin. Mən də hər birinizi salamlayıram. Allah hər birinizə can sağlığı versin. Tədbirin iştirakçılarına, tədbiri təşkil edənlərə öz minnətdarlığımı bildirirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah kəndimizin ağsaqqallarını dəyməsin. Yəni həmişə o ağsaqqalların məsləhətlərinə ehtiyacımız var, olub, həmişə də olacaq. Allah sizlərə dəyməsin. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin. Çox sağ olun Həmid müəllim. Mən burada mənə elə gəlir ki, gənc iki nümayəndəmiz var burada. Araz, mən istərdim sən baxırsan da bu git. Çünki orta nəslin, istər yaşlı nəslin davamçıları sizsiniz. Və sən doğrudan da həm də bir fəalsan. Mən istərdim sən də bax bu işlərin gedişatına baxırsan, nələri görmək istəyərsən. Yəni hansı formada daha da geniş belə tədbirlər keçirir? Allah şəhidlərimizə həmsələ rəhmət eləsin. Bura yaşayan kəndimizin ağsaqqallarına, cavanlarına da hamısının uzun ömür versin. İnşallah kəndimizdə daha da yaşandan sonra şəhidlərimizdə yad eləyərik, hər birinin üstlərinə götürərik. Şahmalı əminin də yubileyin, 100 illik yubileyin qeyd eləyərik orada. Allah şəhidlərimizə rəhmət eləsin. Gedişatda inşallah hər şey yaxşı olacaq, yavaş-yavaş bir yerə yığışır kəndimiz. Oysa bizim kənd həmişə böyük kənd olub. İnşallah gələcəkdə daha da böyük olar. Sağ ol. Çox sağ ol. Sağ ol. Buyur. Sağ ol Şakir əmi. İlk növbədə bütün kəndimizin, bura yığışan el cəmaatımı salamlayıram. Və bütün şəhidlərimizə Allah Teala'dan rəhmət diləyirəm. Şahmal əmi də hamımız yaxşı xatırlayırıq. Allah rəhmət eləsin, gözəl insan idi. Mənim atamın da dostuydu. Allah hər ikisinə rəhmət eləsin, bütün ölənlərimizə rəhmət eləsin. Mən Allahdan arzu edirəm ki, bu qalan, sayılı qalan böyüklərimiz Allah bizim üstümüzə əksik eləməsin. Onların bizim onların məsləhətlərinə çox böyük ehtiyacımız var. Çünki biz kəndə qaydanda inşallah cavanıq, bilmədiyim şeylər çoxdur. Bu böyüklər düşsün bizim qarşımıza, bizə yol göstərsin. Biz də bir zaman kimi, bir orta deyək də, biz də 40-dan keçmiş yanımız, bir orta nəslinin nümayəndəsi kimi bu ağsaqqalların keçirdiyi günləri davam edəcək. Çox sağ olun. Mən açığı deyim ki, siz o orta nəslin, gənc nəslinin nümayəndələrinin fikirləri çox işıqlıdır. Şəxsən mənim ürəyim gəlir. Burada bizim Nemət müəllim, yəni bir müəllim olaraq, Teyib müəllim,
peşəcə müəllim olaraq burada iştirak edir və əlavə olaraq Elgiz müəllim iştirak edir. Zabil müəllim burada peşəsi bir müəllim olaraq iştirak edir. Mən istərdim elə Zabil müəllimdən bir ürək sözünü desin və ondan sonra Elgiz müəllim də ürək sözünü desin. En birinci Allah bütün şehitlerimize rahmet eylesin. Bir ömür boyu biz onlara borçluyuz. Onların məqamı ucadır. Yani insan öz əziz, şirin canından vətən üçün keçirsə, onun haqqı heç nəylə əvəz oluna bilməz. Allah onlara qəni-qəni rəhmət eylesin. Amin. Qazilərimizə can sağlığı. Allah ordumuzu korusun. Müzəffər Ali Başkomandanımıza Allah can sağlığı versin. Bugün orta nəsil, genç nəslin təşəbbüsünü məndən çox sevinen, mənlə beraber sevinenin hamısını alqışlayıram. Çok sağ olsunlar. Yani güzel teşebbüstür. Bilirsiniz nədir? Bizim kəndin adət ənənəsi, böyüyünə hörmət, kiçiyinə qayğı məndə ruh yüksəkliyi yaradır ki, 63 yaşım var. Deməli qiyasının ənənəsi davam edəcək. 30 il, 30 ildən artıq düşmən bizi yurdumuzdan aralı salsa da bizim adətimizə, ənənəmizə toxuna bilmədi. Buna mən şükür edirəm. Şahmalı müəllim həqiqətən nə? Mən bir qiyaslı kimi, bir ziyalı kimi, bir müəllim kimi Şahmalı müəllimlə həmişə fəxr eləmişəm. O nəinki Ağdamın, Qiyaslının, Azərbaycanın fəxri olub. Yəni Şahmalı Kürdoğlu'nun səsində xüsusi bir ecazkarlıq var. Yəni onu hamıdır. Yəni belə deyək də özündən sonra rastı oxuyan ikinci bir adam yoxdur və mənə elə gəlir ki olmayacaq. Yəni, belə deyək. Yəni bu mən müəlliməm. Yəni o poeziya belə deyək də şeirlə başlayıq. Deyir, muğamat oylağı, muğam ocağı dağıldı üstündən eli Ağdamın. Gedən yox, gələn yox, görə halını, açılmır çiçəyi gülü Ağdamın. Şaxmalı yatıbdı qulağı səsdə, tarçaman köhlənmir muğamat üstə. Qoy Arif oxsun zildən şikəstə, qoymasın bükülə beli Ağdamın. Qədirim oxumur sona bülbülü, səxavət köməyə çağırdı eli, üstünü alıbdı qarqarın seli, elə bil lal oldu dil Ağdamın. Gene deyirəm, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Qazilərə can sağlığı versin. Bugün biz o dili lal olan qarqara da gedirik. Qulağı səsli olan Şahmalı Kürdoğlu'nun bugün mövlududur. 95 illik yubileyi yırmışıq. Buna mən şükürlər edirəm. Sağ ol. Sağ ol. Elgiz müəllim buyurun siz də fikirlərinizi buyurun. Çok sağ olun müəllim. Var sözlerinizə görə mən də ilk öncə bütün şəhidlərə Allah'tan rəhmət edirəm. Çünkü biz bir neçə gün bundan qabaq kəndimizdə Noruz bayramında qeyd edirik. Bu gün də bura Şahmalı müəllimin yubileyini qeyd eləməyə gəlmişik. Onun hamısını biz şəhidlərə borcluyuq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Çox sağ olun. Elgiz müəllim çox sağ ol. Və biz həmişə demişik, yəni qiyasi inzibati ərazi dairəsi üzrə bizim o yəni Ətyəməzli, Qiyası, Keştazlı bir kənd olub. Elə Ətyəməzdən olan Şahik qardaşımız da buradadır. Mən istərdim ki, elə Şahik qardaşım da bu cəmaatın bir nümayəndəsidir. O da öz fikirlərini bildirsin. Buyur Şahik qardaşım. Ben de özlübümde demək istəyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Allah onların ailələrine səbir versin. Allah qazilərimizə can sağlığı versin, uzun ömür versin. Allah rəhmət eləsin. Sağ ol. Çox sağ ol. Allah razı olsun. Mən burada Qalip qardaşımı görürəm. Belə ki, Qalip doğrudan da bu kənd cəmaatı ilə qaynayıb, qarışmaqda belə çox fəal olur. Qalip sən də bu günlərin bir ürək sözünlərini denən. Çünki bu da bir tarixdir. Bir gələcək üçün. Çox sağ olun Şakir müəllim. Mənim də sizə böyük hörmətim var. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Şahmalı müəllim də o vaxtdan elə bizim biraz yaxınımız idi. Qonşu kimi olmuşuq. Şahmalı müəllimin qapısında paniklər var idi. Birdən barının böyründən keçəndə görürdük ki, içəridə nəsə üzümüzümə vurur. Oturduq, qulaq asırdıq.
Bir dəfə çıxdı çölə, darvazadan çıxdı çölə, gördü ki, oturmuşuq. Dedi ki, nə oturmuşsun burada? Dedim ki, nə tərcümcüm eləmsənsə, elə biraz burada huşa getmişik. Allah bir dəfə yerin cənnət eləsin. Bizi çağırdı içəri, yoldaşına dedi ki, çay gətir. Otluq limon gətirdi, limon kəsdi, bir çay içdi limondan. Durdu, özü bir kağızda elə belə zümzümə elədi. Dedi ki, nə vaxt istəsəniz, mənim qonağım ola bilərsiniz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerdə qalan millətimizə Allah səbir versin. Allah canlarına sağlıq versin. Uzun ömürlü olsunlar. Sağ olun, çox son şəkildə. Çox sağ ol. Allah köməyiniz olsun söz verdiyiniz üçün. Allah elimizə, obamıza dəyməsin. Bugünkü gəlib yad eləyirlər şəhidlərimizi. Allah hamısına can sağlıq versin. Şahmalı müəllim belə deyək ki, sağlığında cənnəti qazanmışdı o adam. Çünki bizlə qonşuydu, bizim evin yanında mən uşaqdım. Orada bir artizan vardı. Onu deyirdilər ki, bunu Şahmalı müəllim vurdurub. Hə. Yəni o cəmaat da hamısı o sudan istifadə eləyirdi, hamısı da onun atasına rəhmət oxuyurdu. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Allah canını sağ olasın. Çox sağ ol. Biz həmişə şəhidlərimizdən danışanda biz demişik ki, bizim şəhidlərimizin heç bir fərqi yoxdur. Bax, bu plakatda olan şəhidlərin çoxları 90-cı ildə şəhid olanlar. Şəhidin ancaq fərqi onun şəhid olma ilində ola bilər. Elə bu məqamda deyim ki, 2014-cü ildə Tural Əhmədov Məhərrəmoğlu şəhid olubdur. 20-ci ildə bizim Qiyası kəndindən Samir Fərzəliyev, Ramin Zeynalov, Sarban Göyüşov. Yəni, oradan da baxırıq ki, bu şəhidlərimizin heç bir fərqi yoxdur. Sadəcə olaraq onların şəhid olma ilində fərqi var. Və bu şəhidlərimizin içərisində burada 77 şəhidimizin şəkili var. Burada stenddə qoyulubdur. Bunlar yəni mülki şəxslərlə bir yerdədir. Mən istərdim ki, elə mülki şəhidlərimizin burada olanların içərisində şəhidimizin birinin əmisi burada iştirak eləyir. Yəni mən istərdim elə bir əmi kimi bu mülki şəhidimizdən, ümumiyyətlə bu şəhidlərimiz haqqında, həm də Şahmalı müəllimi siz necə xatırlayırsınız, bir ürək sözünüzü deyəsiniz. Buyurun. Mən də bütün ölənlərimizə, şəhid olan bütün qiyaslı əhlinə Allah rəhmət eləsin deyirəm. Yerləri cənnət olsun və Allah bütün qazilərimizə uzun ömür, can sağlığı versin və Şahmalı əmmin yeri cənnət olsun. Allah ona rəhmət eləsin. O cümlədən də balaca Şahmalımızı da yaddan unutmayaq. Allah rəhmət eləsin. Çox sağ ol. Biz bu günlərin Qiyası kəndinin Qarabağ müharibəsində o gənclərinin döyüşdə iştirakı, o əhalinin ordunun yanında olmağına biz haqqında söhbət elədik. Qiyası kəndinin müəyyən o ziyalılarından, xeyirxalq insanlarından danışdıq. O cümlədən çox şükürlər olsun ki, bu günlərində Qiyası kəndinin ziyalıları var, onların xeyirxalq insanları var, xeyriyyə işləri görən insanları var. Onlardan bu günlərin elə Vüqar buradadır, İlham Həkim buradadır. Mən istərdim ki, siz də bir belə ürəyini istəyən bir geniş formada, hətta mən açığın deyim, bax siz o orta nəslin, gənc nəslin nümayəndələrinin bu günlərin bura yığışması və ümumilikdə Qiyası cəmaatının birgə rəyi, səyi nəticəsində biz bu günlərin bura yığışmışıq. Mən istərdim siz də öz ürək sözlərinizi deyib, həmi gördüyünüz o xeyriyyə işlərindən, həmi bax belə təşəbbüsdə olduğunuz işlər barədə mən sizlərin də fikrini öyrənməyi istəyərdim. Buyurun. İlk növbədə bütün tədbir işçilərini salamlayıram. Allah hər birinizə can sağlığı versin və tamaşaçılara da hansı ki qulaq asacaqlar, onlara da salamlayıram. Və bu tədbirdə Şahmalı müəllimin 95 illik yubileyidir, onunla bağlıdır. Allah rəhmət eləsin və Azərbaycan bütövlüyü uğrunda dünyasını dəyişmiş bütün şəhidlərimizə Allah rəhmət eləsin, məqamları uca olsun. Və sizə Şakir müəllim
Sizə təşəkkürümü bildirən bir Arxif TV kanalı bizim bu yayımımızı işıqlandırdığı üçün, tədbirlərdə iştirak elədiyi üçün təşəkkürümü bildirirəm. Çox sağ olun. Namiq Məmmədov, sizə təşəkkürümü Çox bildirirəm. Çox sağ olun ki, siz bu tədbirləri belə təşkilində iştirak edirsiniz və təmənnasız. Ondan sonra da ki, bizim kənd birliyimiz var, Qiyaslı Birliyi. Hər birinizə təşəkkür edirəm ki, bu tədbirdə hər bir kəs dəstək olur və istərdik ki, hər bir kəs dəstəyi ilə bərabər belə tədbirlərdə iştirak eləsin. Çünki burada nə qədər çox olsaq, o qədər bizim birliyimizdir. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Yəni, burada maddi, mənəvi və o cümlədən də ki, fiziki kömək eləyənlərə də Allah kömək olsun. Allah can sağlığı versin, bu dəstəklərimizi daha da genişləndirsək, daha da yaxşı olar ki, qəbristanlığımız daha da yaxşı, kəndimiz daha da yaxşı işlərlə məşğul ola bilsin ki, cəmaat ki, bu işlər böyüsün. Allah hər birinizə can sağlığı versin. Allah rəhmət eləsin. Şəhidlərimizə məqamımız olsun. Sağ ol həkim. Həkim düzdür demədi, amma bunu deməyi özümə borc bilirəm ki, həkim daimi şəhid ailələrinin, qazilərin yanında olur. Onları həm maddi, həm də mənəvi həmişə dəstək olur. Bu qədər buyur. Söz sizdə. Təşəkkür edirəm Şakir müəllim söz verdiyiniz üçün. Əvvəla bura gələnlərin hər birinə öz təşəkkürümü bildirirəm. Yəni burada ağsaqqallarımız var, ziyalılarımız var, cavanlarımız var. Hər birinə öz təşəkkürümü bildirirəm. Allah bütün şəhidlərimizin qəni-qəni rəhmət eləsin, məkanları cənnət olsun. Bugün bura yığışmamızın səbəbi, yəni Şahmalı Kürdoğlu ilə Mövlud günüdür, yəni 95 illiyidir. Həm ziyarət elədik, həm şəhidlərimizi ziyarət elədik, andıq. Mən burada yəni ağsaqqallarımızla, ziyalılarımızla danışdı, öz fikirlərini, öz sözlərini dedilər, ətraflı. Demək olar ki, mənə söz qalmadı. Bizcə mən kəndçilərimizdən, qiyasçılarımızdan mənim xahişim budur ki, yəni belə tədbirlərdə aktiv olsunlar, yəni dəstək olsunlar, yəni güc birlikdədir. Yəni maddi, mənəvi, yəni bu el bizimdir, bir oba bizimdir. İnşallah da tezliklə qismət olar, qayıdaraq öz elimizə bir 2 ilə, 3 ilə, 5 ilə nəysə. Allah ömür versin ağsaqqallarımıza, Allah cavanlarımıza dəyməsin. Yəni deməkdə məqsədimiz güc birlikdədir, bir olaq. Bir olaq. Bir olanda da basılmaz vətən. Allah ordumuzu müzəffər eləsin. Çox sağ olun, var olun. Hər birinizə öz minnətlərimi bildirirəm. Allah sizi var eləsin. Sayımız çox olsun. Birliyimiz daha da möhkəm olsun. Allah sizə dəyməsin. Allah sizə var eləsin. Bu qədər çox sağ ol. Doğrudan da bizim qiyaslı cəmaatı həmişə bir olub. İstər keçmiş zamanda, istər indi. Yəni burada biz sayımızdan asılı olmayaraq burada danışılan hər bir kəlmə, burada görülən iş ümumi qiyaslı cəmaatının adındandır. Sanki elə bir burada qiyaslı cəmaatı hamısı iştirak edir. Biz bilirik ki, onların ürəyi buradadır. Və nəhayət mən istərdim ki, Şahmalı müəllimin nəslinin davamçılarından burada 2 nəfəri iştirak edir. Əziz qardaşımız, Cəsarət qardaşımız iştirak edir, Qədir qardaşımız iştirak edir. Onlar da öz, yəni bir nəslin həm nümayəndəsi kimi, həm də bir kəndin oğlu kimi öz fikirlərini desinlər. Buyurun. Allah birinci bütün şəhidlərimizə rəhmət eləsin. Şahmalı əmiyə rəhmət eləsin. Dünyasını dəyişənlərimizin hamısına rəhmət eləsin. Bütün qohumlarımızın adından, bizim nəslimizin adından sizə təşəkkür edirəm. Hər birinizə təşəkkür edirəm. Allah Teala bütün şəhidlərimizə qən-qən rəhmət eləsin. Məkanları cənnət olsun. Ruhları şad olsun. Nə deyim, Şahmalı əmi gözəl insan idi. Allah yerin behişt eləsin. Gözəl xanəndə olmaqla bərabər həm də gözəl insan idi. Bu qədər hər birinizə sonsuz təşəkkürümüzü bildiririk. Çox. Buyur Qədir qardaş. Mənim çox sağ olun, tədbiri apardığınıza görə təşəkkür edirəm. Tədbirdə iştirak elədiklərinə görə Şahmalı Kürdoğlu mənim əmimdir. Allah ölənlərinizə rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Yenə də bütün şəhidlərimizə Allah rəhmət eləsin. Müəyyən səbəblərdən də, yəni onun nəvəsi ümumiyyətlə gəlmək
işlə bağlı gələ bilmədi. Yəni nəvəsi, yəni yaxınlarından da gələsidir bura. Yəni burada varlar. Ağsaqqallar, böyüklər burada var. İnşallah onlar da bir vaxtı ziyarət edərlər. İnşallah. İnşallah. Herkesin tanıdığı Arxiv TV'nin repertuarı Namik kardeşimiz de buradadır. Yani o da kıyasıdır. Ve isterdim ki Namik de bak bugünkü bu görüş ve ziyaretimizde öz ürək sözlerini desin. Buyur Namik. Mənim çox sağ olun, söz verdiyinizə görə hər birinizə təşəkkür edirəm. Allah bu cəmaatımıza dəyməsin, Allah bu cəmaatımızın birliyini əlindən almasın. Allah bu günlər Şahmal müəllimində Mövlud gündə rəhmət eləsin, Allah o dünyasını versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şahmal müəllimi tərifləməklə deyil, onu el tanıyır. Onu tərifləməyə ehtiyac yoxdur. Hamı da bütün qardaşlar da onun haqqında dedilər. Çox gözəl fikirlər dedilər. Allah rəhmət eləsin. Allah bura əziyyət çəkənlərin hər birinin ölənlərinə rəhmət eləsin. Çok sağ olun. Hörmətli izləyicilər, hər işin başlanğıcı olduğu kimi sonu da var. Bu günlərin biz şəhid xanəndəmiz Şahmalı Kürdoğlu'nun 95 illik yubileyi ilə bağlı gəldik. Onun timsalında biz cəmi şəhidlərimizi yad etdik və biz burada gəlişimizin məqsədini, açıqlamasını verdik. İndi bildiyimiz kimi hər işin yenə deyirəm, bir başlanğıcı olduğu kimi sonu da var. Ve bugünkü bizim bu görüş ve ziyaretimizi o işgaldan azad olunmuş ərazilərdə həmişə çəkilişi ilə tanıdığınız Arxiv TV'nin repertuarı Namik kardeşimiz burada əziyyətimizi çəkdi, o çəkilişi o apardı. Mən Namik kardeşime de mən öz təşəkkürümü və çox sağ olun deyirəm ki, bugünkü bu günlərin bizim əziyyətimizi çəkdi və bununla da biz tariximizin bir səhifəsini də yaza bildik. Çox şükürlər olsun. Bizim həmişə bir şuarımız var. Yaşadanlar yaşayacaq. Sağ olun, Allah'a emanet olun. Sağ olun. Allah bura gələnlərin hamısını ölənlərinə rəhmət eləsin.